Resulallah, Habiballah, Habiballah, Nebiyallah. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Eş-Şems suresi 15 ayədir. Rəhman və rəhim olan Allahın adı ilə. And olsun günəşə və onun işığına, günəşin ardınca çıxan aya, onu parlaq edən gündüzə, onu örtən geciyə, göyə və onu yaradana, yerə və onu döşəyənə, nəfsə və onu yaradana, sonra da ona günahlarını və pis əməllərdən çəkinməsini öyrədənə ki, nəfsini günahlardan təmizləyən mütləq nicat tapacaqdır. Onu günaha batıran isə, əlbəttə, ziyana uğrayacaqdır. Səmud qövmü azğınlığı üzündən Salih Peyğəmbəri təksib etmişdi. Onların ən rəzili dəvəni öldürməyə qalxdığı zaman, Allahın Peyğəmbəri onlara belə demişdi: Allahın bu dişi dəvəsinə toxunmayın, onun su içməsinə mane olmayın. Lakin onlar Salihi yalançı saydılar və dəvəni tutub kəsdilər. Rəbbi də bu günahlarına görə onların kökünü kəsib yerlə yeksan etdi. Allah bu işin aqibətindən qorxmaz.